Və təbii ki, bu günümüzün burada əzəbinizi çəkən Mirzə Azadın studiyası buradadır. Sizə də təşəkkür özə bilirik ki, bu gözəl günü ambalın salibasını niyətə alırsınız. Var olasınız, yaxşı ki varsınız. Sağ olun. Elə bu da
qulağına boğuşa. Doyunca duymaqın məğrur bağışa. Doymamız eşkimiz zamansız toxunsun daşa. Allahsız, insansız pələsin belə. Gedişim bilirsən məni öldürər. Bu həyat eşkini bir an söndürər. Üzümü, üzümü məzara, qəbrə döndürər. Allahsız, insafsız, tələsmə belə. İstə qurbanım olun, qurban tək gedim. Dik çöküm qarışımda, eşkimi bəyan eləyim. De səni hansı tür, hansı tərəfdə, de harda sevim. Allahsız, insafsız, tələsmə belə. Bu eşki qurbanı qoy tək olacaq. Sənlə yaşayacağım, sənlə həyatı tutacağım. Sən getsən, qurumuş ağac olacağım. Allahsız, insafsız, tələsmə belə. Qurban oğlu, dəli aşiq bilirsən. Səni sevir, sevgisindən incirsən, küsürsən. Bu gedişlə onu bil ki, sən köksündən məhv edirsən. Allahsız, insafsız, tələsmə belə. Nəğmənlə toy coşum mənzuşə gəlim. Sevgimi bu yerdə bəyan eyləyim. Ay lalə, səni qardaşlıq yürəkdən sevir. Allahsız, insafsız, tələsmə belə. Gözəl, dəyərli bir insan, dəyərli dostumuz, Hüseyin Bərrəli. Alqışlayaq, xayiş edir. Xoş olsun, var olsun. Mən də hər kəs salam deyirəm. Allah hamıya can salam deyəsən. Mənim əziz qardaşım. Bu elə bir gözəl gündür ki, mən bilirəm ki, səni istəyən, belə xanım istəyənlər, hər kəs bu gün gözləyirdi, bu günə qısmət oldu. Bu günündə, bugünkü kimi gözəl günü var imiş. Allah sizlərə can sağlığı versin, Allah sizin balalarınızı sağlasın. İnşallah Allah ömür versin hər günümüzə, burada eləşən hər kəsə. Biz onların böyük toyunda inşallah Allah qısmət eləsin, orada iştirak edək. Bizim dəyərli sənətkarımız. Allah sənə can sağlığı versin. Sən bizim hamısın qardaşımızsın. Ay bu nə gözəl gündür bilin ay dostlar. Ay bu nə gözəl gündür bilin ay dostlar. Bir-birin baxsaya ikizarıdır. Sizin qədər
Yazın evinde çiğ koşa kaldadır.